Hər birinizi şəhərin mərkəzi Qış Parkının yanından salamlayıram. Dəyərli izləyənlər, 143 kvadrat 3 otaqlı bir mənzildəyik. Gözəl mətbəx hissəsi var, ona görə də mətbəxdən qərar verdik başlayaq. Mexanizmalar hamısı Blum şəxsi təmirdir. Daxilində İtalyan markalı bəzi texniki avadanlıqlar da mövcuddur. Qarşısında isə möhtəşəm bir eyvan. Buradan siz Bayraq Meydanı və Kristal Holu görə bilərsiniz. Mətbəx qonaq otağı ilə sürgülü şüşə qapılarla ayrılıb. Bu da otağı çox gözəl və işıqlı göstərir. İki pəncərə də qonaq otağındadır. Günəş işığı bu mənzildə əksik deyil, hər tərəfdən işıq alır. 3 dənə də eyvan var. Ən böyüyü qonaq otağındadır. Qeyd edim ki, bu mənzil bütün əşyalarla birlikdə satılır. Mənzilin giriş hissəsi də çox gözəl və işıqlıdır. Burada siz girişin yanında gözəl bir dolab görürsüz və birinci vanna otağı. Bu mənzildə keyfiyyət də ön plandadır. Bütün aksesuarlar keyfiyyətli markalardan seçilib. Birinci əsas yataq otağı. Qeyd elədiyim kimi hər otaqda eyvan mövcuddur. Özünə məxsus hamam hissəsi, çox gözəl və geniş hamam hissəsi var və tam yanında qardırob hissə Mitsubishi kondisionerinə qədər mövcuddur. Son olaraq isə ikinci yataq otağını göstərim. Parketə də vurğulamaq istəyirəm, çox keyfiyyətli parketi var və bu otağın da qarşısında eyvanı var. Bu möhtəşəm mənzil öz alıcısını gözləyir. Maraqlanan şəxslər üçün ətraflı bütün məlumatları qeyd eləmişəm. Sağ olun, salamat qalın.